Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Sertifikatlaşma prosesindən öncə gedən dedikodulara baxmayaraq 98% müəllim sertifikasiya prosesində iştirak etdi. Big Az xəbər verir ki, bunu Elm və Təhsil Naziri Emin Əmrullayev deyib. Nazir sertifikasiyada iştirak edən müəllimlərə təşəkkür edib. Prosesin sonunda yaxşı nəticələrlə qarşılaşdıq. Artıq minlərlə müəllimin sentyabrdan başlayaraq əmək haqqına əlavələr olacaq.